Bugün cəbhə bölgəsindən onlarla videoya baxdım. Uşaqlar, haqlısınız. Yerevanda sizi gözləyirəm. Hasarın altında uluyanlarla məsələlərin bir dəfəliyi həlli üçün. Sizinlə qürur duyuram. Bu qeydlər bir neçə saat əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan tərəfindən Facebook səhifəsində yerləşdirilib. Ermənistanın müxalifətçi şərhçiləri bəyan edib ki, məhkəmələrdə siyasi rəqiblərinə qarşı mübarizədə uğursuzluğa düçar olduğuna görə hökumətin başçısı özünə sadiq hərbi birləşmələri Yerevana çağırıb. Qeyd edək ki, bundan əvvəl Ermənistan məhkəmələri istintaq orqanlarının müxalifət liderlərinin cinayət məsuliyyətinə cəlb edilməsi barədə qərarları ləğv ediblər. Erməni müxalifətçilərin fikrincə, bu, vətəndaş müharibəsinə doğru ilk addımdır. Hökumət başçısı narazı insanları və müxalifəti ordunun siyasi proseslərə müdaxiləsi ilə hədələdiyi üçün. Qeyd edək ki, İravanda Nikol Paşinyanın istifa verməsi üçün erməni xalqının aksiyaları səngimir.